Ə, salam bir daha. Bundan ağar biz data validation əsasında deməli izah etmişdik. Qısa bir ə, deməli sumariz edək, nə idi, nə demək idi? Data validation əgər də xaniyə deyək ki, hansısa bir məlumatı daxil edib edilməsinə yönəlik bir ə, deyək ki, tənzim nömrələri, yəni siz əvəzən tənzimləşdir ki, həmin xanıya nələrə daxil eləmək olsun, nələrə daxil eləmək təcəssüm olsun və ümidlə olsun amma ə, yenidən bir xəbərdarlıq deyək ki, ekrana çıxsın hansı ki, daxil eləməyə icazə verir əslində data əsasından daxil olurduq, data validation deyək ki, menyuna. Bu hissədə bu birinci məydan kriteriyaları təyin edirdik. İkinci menyu deyək ki, məlumat xarakteri, sadəcə xananın üzərində görünən bir mesajdır, sadəcə ekrana çıxır, xanaya daxil olduğunuz zaman burada başlıq və mesaj yazırsınız. Üçüncü isə xətanı həm seçməyə təyin edə bilərsiniz. Deməli, stop edəcəyiniz ümumiyyətlə həm kriteriyadan kənar istənilən bir dəyəri daxil etmək olmayacaq amma warning seçəndə zamansa xəbərdarlıq verirsə e, və informasiya həmçində e, və an, hə, həmin deyək ki məlumatı xanaya daxil etmək olur. Amma sadəcə deyək ki warning kimi ekranı çıxır. Və seçim verir ki, səyəndən düzəliş olunsun e, və olmasın və həmin dəyər deyək ki qalsın. Kriteriyalar hissəsində custom deyək kriterasına qalmışdıq və custom özü daha bir gəlişbər deyək ki e, burda formulları tətbiq etmək olur, daha genişlək seçim etmə imkanı veririsə. Və deməli, belə bir şey soruşumsdan. Burda fikirləsəz satış səhifəsində format olaraq digərindən fərqlənir satış formatları. Burada deyək ki, arxa fon göy idi və mətnin öz rəngi isə ağ idi, amma satışda onu tətbiq edəmamışıq. Şey. Arxa fon ağdır, sadəcə fontun öz rəngi deyək ki, qara. Bunun necə sürətli bir şəkildə digərilənlə eynənəməy olur. Sürətli bir şəkildə elə ki, burada da o tətbiq olunsun. Bunun üçün adi qaydada biz əsəndə daxil olub həm burada, home menyusundan rəngləri falan dəyişə bilərik, demək ki, arxa fon rəngini və həmçinin fontun rəngini dəyişə bilərik. Amma bunu çox rahat üsulu var. Bu bu demək ki, font formatının sayıdır. WPS Special və control v və ya alt -E s hər ikisinə bu ayrı-ayrı -ayr opsiyonlar var, hər ikisini eləmək olar. Bunları icra etmək üçün birinci biz, demək ki, control c elərik, kopyalayırıq. Hansısa bir format tətbiq etmək istədiyimiz, demək ki, dəyəri dağ gətiririk satış, demək ki, xanasının üzərinə control alt v paste special və burada fikirləsəniz format hissəsi var formatıngi tətbiq edə bilərik. Ancaq ancaq. Və eyni qaydada həmçinin biz data validation da, yəni bunu kimi tətbiq edə bilərik. Bu nə deməkdir? Məsəl üçün daxil oluruq H10 xanasına satış rəqəmləri yazılıb. Burada bir deyək ki, formatıng tətbiqəmişik 100-dən 500-ə qədər olan. OK vururuq. Bunu istəyirik ki, bizim deyək ki, cədvəldə olan bütün dərlərə tətbiq edək. Format Data validation tətbiq edə bilməmişdən əvvəl 2 seçim var idi. Ya biz bütün dəyər ki, range-i seçib data validation tətbiq edə bilərdik. Və ya məsəl üçün biz ancaq bir xananı seçib tətbiq eləmişik və istəyirik onu həmin belə ki data validation tətbiq eləyək bütün digər xanalara. Bunun üçün həmin xanada artıq bilirik ki H1 xanasında data validation var. Bunu kopyalayırıq və control shift aşağı kursor. Bunu hər seçim zaman bütün cədvəli seçirik. Yenidən control alt və və ya həmin alt AS -E də hansı kimi hansı uyğunsa. Control alt V seçdiyiniz zaman Burada fikir versənsə validation seçəsi var. Yəni paste eləcək, amma nəyi deyək ki, paste edəsin oradan seçin seç etmə imkan verir bizə. Validationı seçib OK verdiyiniz zaman həmin deyək ki, validation rol olaraq həmin o qaydanı hamıya tət, bütün xanalara tətbiq eləmiş olur. Burda artıq digər xanalarda da 100-500 dəyər aralığına daxil olmayan 100-500 aralığına daxil olmayan bir rəqəm daxil etdiyimiz zaman həmin dəyər üçün xəbərdarlıq ekranı çıxır. İkinci bir məqam. Deyək ki, ə, sizin worksheetdə hansısa bir data validation artıq olunub, amma istəyirsiniz ki, biləsiniz ki, hansı xanalara tətbiq olunub, hansılarda deyək ki, yoxdur. Çünki x fərqdan onu görmək olunmur. Ümumiyyətlə bilmirik ki, məsəl üçün bu xanada hansısa bir data validation var və ya yoxdur. Onu belə görməyimiz üçün daxil olmalıyıq data və data validation sistemlə və shortcutu alt av və orada iki hal var. Birinci məlumat daxil olmalıdır, ikincisi həmin deyək ki, birinci data validation üzrə daxil olmalıdır. Teş daxil olmalıyıq həmin o hissəyə. Bu zaman görə bilərik ki, burada bir kriteriya var və yox. Və ya bunun da rahat yolu var. Bunu eləmək üçün bizə go to funksiyadan istifadə edirik. Home səhifəsindən daxil oluruq. Home səhifəsində ən sağda Find Select hissəsi var. Burada Go to və Go to Special hissəsi var. Go to seçdiyim zaman birinci simvol olaraq dəyək ki, hansı dəyək ki, cədvəl var və ya name range olaraq əgər siz hansı xəttlərin adını dəyişmisə, hansı bir range seçmisə onlar çıxıbdır. Və ə, Special hissəsi var burada. Special daxil olduğum zaman Go to Special translate ilə əslində həmin qov hissədən birinci olaraq da Go to Special daxil ola bilərik product oldu o zaman. Burada seçimlər çoxdur. Burada ümumiyyətlə kommentlərdən deyək ki, çəhsandır da, xatırsa ki. Komentlə də bağlı bunu demişdi ki, əgər hansısa deyək, bütün kommentərə inandırı görmək istəyirsə, komment üstündə go 35 ilə daxil ola bilərik. Həmçinin burada fikir versəniz data validation seçəsi var. Onu seçib OK vurduğumuz zaman özü avtomatik olaraq seçmiş olur. Yəni ekranda göstərir ki, bu hissədə deyək ki, ID hissəsində data validation qalıb. Add hissəsində biz onu təyin elmişdik, filalda təyin elmişdik və deyək ki, digər hissələrdə onu təyin elmişdik. Hans ki, tarix olansa və satış olan məlumat. Data validation qalır. Shortcut olaraq da Control C və Alt S-ni istifadə edə bilərik. Control C vurduğun zaman yenə yəni qutu çıxır və Alt S də vurduğun zaman birbaşa həmin speciala daxil olur. Alt S İndi yəni customla bağlı olan hissələri həm hissədən məlumatları. Məsəl üçün ə, bu hissədə ID görünür. ID-yə daxil olduğum zaman da bir input kimi mesajı ekran çıxır, işçi kodu. İşçilərin iş, məsəl üçün fərz edək ki, işə qəbul olma tarixindən başlayaraq ə, onlara bir işçi kodu verilib, 1, 2, 3, 4 və bu kodlar təkrarlana bilməz. Məsəl üçün addlar təkrarlan bilər əslində amma ə, işçi kodlarını da elə fərz edək ki, təkrarlanmasın. Bunun üçün deyək, əvvəlki vəziyyətə qaytaraq. Hal-hazırda 1, 2, 3 deyək ki, təyin olunub və cədvəldə fikir versək, 2 deyək ki, məsəl üçün, 2-dən sonra yenidən 2-ni daxil edə bilərik. Hansı ki, bu əslində bizim üçün elə fərz edək ki, bir xatadır. Əslində Excel-imizdə elə təyin edilməli idi ki, işçi kodu olan sütunlarda bir dəyər ancaq bir cəhdəfə təkrarlansın. İşinizə baxıb təkrarlanmasın. Bunu eləmək üçün məsəl üçün yerindən ya regex istifadə edərik və heç vaxt ehtiyac yoxdur hansısa bir kanalın içində daxil olur o data validation səsinə, burdan custom səsinə. Burada artıq formula yazırıq və formulanın dəyək ki, məntiqin də ə, izah edək ki, nədən ibarətdir. Burada böyük və balaca hərflərlə yazmanın heç bir fərqi yoxdur. Balaca ilə də yazsaz formula yenə işləyir. COUNTIF formulasını istifadə edirik. Bununla bağlı artıq dərsdə danışmışdıq. COUNTIF formulasında birinci ə, aralığı seçirik, range olaraq ki, hansı range-lərdə işləsin. Məsəl üçün A1-dən A46-ya və ya isə bunu bu qaydada da seçməyə bilərik. Çünki cədvəl dəyişə bilər. Deyək ki, birbaşa A olan range-i seçirik, hansı ki, burdan da bir dəfə vur təklikləsək həmin range-i seçəcək. Ondan sonra ə, deyək ki, seçirik ki, hansı dəyər bizi axtarsın ki, məsəl üçün burada bizdə ID 1 yazılan dəyər A10 xanasındadır. Buradan da görə bilərik. Bura yazırıq A10 xanasını və e, bunu bağlayırıq. Dolayısıyla bu həmin bu deyək ki, A10 xanasında yerləşən dəyərin bütün reynslərdə nə sıfət təkrarlandığını göstərəcək bizə. Məsəl üçün bu bir hal hazırda görürük ki, bir dəfə təkrarlanır. Amma əgər aşağı hissələrdə də olsaydı həmin bir Formulan cavabı artıq 2 verəcəkdir və deyək ki 3 dəfə təkrar olamsa artıq 3 cavabını verəcəkdir. Biz amma burada bərabər qoyuq 1 yazsaq, doğası ilə bunu elə bir komanda vermiş oluruq ki, ancaq 1 dəfə təkrar olunsun. Yəni yəni burada bərabər qoyuq 1 yazsaq true çıxacaq, amma 1 dəfə təkrar olansa, bir neçə dəfə təkrar olarsa artıq bu false çıxacaq və bunu saf bir deyək ki təyin edəcək komanda kimi. Biz bu deyək ki, data validation ancaq bir xanada təyin eləmişdik. Bunu digərlərinə də tətbiq etmək üçün yenidən control alt v eləyib, burdan validation-ı seçib OK verə bilərik. Və ya heç bunu eləmədən də əvvəl bütün diapazonu seçib, onun diapazon üzərində həmin deyək ki, data validation tətbiq edə bilərik. Bura daxil olub yoxlasaq da görəcək ki, orada da həmin deyək ki, formula göstərir və A14. Deməli Yəni hansı xətanı yazmışıqsa, həmin xətanın jarında onu göstərir. Məsəl üçün, burada 3 üç yerinə əgər 2 yazmışıq, 3 yazdıq. Enter vursaq yəni də bizə xəta çıxır. Hansı ki, o xəta da əslində onun təyin elədiyi bir hissə odur ki, baxır ki, həmin sütunda 2, 2 ədəd təkrarlanan. Hansı ki, biz ona komanda vermişdik ancaq ki, ancaq təki bir ədəd bir dəfə təkrarlansın. Bunu görm təsirli bir şəkildə deyək ki, vizual olaraq görmək üçün həmin formulunu sağ tərəfə deyək ki, yazırıq COUNTIF. Veririk. COUNTIF verdiyimiz zaman biz bir təzədən yazaq formulunun COUNTIF range olaraq daxil olub bu hissəni seçirik. V dəyər olaraq da birinci dəyəri seçirik. Enter vurduğum zaman 1 çıxır ekranda. Və üzərində də F2-nə basıb daxil olsaq Burada da görə bilərik ki ə, həmin aralığı və hansı ki, dəyər dəyər seçilib. Burada fikirləsaz hamsında sağ olaraq 1 çıxartmış olur. Və bizim də seçdiyimiz dəyər əslində bunu bərabər eləmişdik 1-ə. Və true olaraq da qeyd edilirdi hansı ki data validation içərisində. Olmur məsəl üçün bu hissədə bir 1 yazsa və həm yaza bilmirik ilk olaraq. Çünki artıq belə bir deyək ki data validation tətbiq edilmişdir ki bu hissədə ancaq bir dəfə təkrarlana bilər eyni dəyər. Həm də bura şərtləsəs deyək ki 1 yazaq. Sağ şərtə fikir versə artıq bunu sayı olaraq 2 göstərər. Həm bu 1-ci də göstərər, həm də ikincisi. Çünki 1 həm burada var, məntiqən həm də burada var, yə? Hər ikisində 2 iki çıxır və false olaraq da qeyd edir o. Bunu eləmək üçün biz deməli custom menyusundan daxil olub artıq burdan formula yazmışdıq. Bizə söz başqa bir, dəyək ki, custom formula tətkib edə bilərik. Ad hissəsində, ad hissəsində ancaq tekst dəyərinin daxil eləsin, rəqəm olaraq rəqəm dəyərlərini daxil etməsin. Bunu edə bilməyimiz üçün yeni bir dəyək ki, formula öyrənirik. Is text bərabər qoyuq. Is text yazdığımız zaman həm də Brusadan dəyər məlumat olduğu görə bilirik ki, həmin dəyər dəyək ki, tekstdir və ya deyil text olsa, mətn olsa true çıxacaq, olmasa false çıxacaq. Məsəl üçün referens vermişik A ad olan C A ona və burada text olduğu üçün də oradan da true çıxır. Amma biz bunu digər C ID-yə belə ki tətbiq etsəydik, burada artıq false çıxır çünki bu rəqəmdir. Və ə, həmin deyək ki, dəyərin bərabər olub-olmamasıını yoxlayaq. Məsəl üçün burdakı yazılan a onda yazılan dəyər, tekstdir və tekstdir. Onu ilə bilməyimiz üçün əvvəllə exact yaza bilərik. Demək, tamal bu hissədən daxil olaq, validation verək. Və özü də xəbərdar edir ki, əslində bu hissədə bir validation var. Onu silin, həmin validation silinsin və ya silinməsin. ona təqlil oluruq. Birincisi şey, is text və exact on barədədir burada yazaq. Sonra deyək ki, formulasiyasını tətbiq edək. bunu ə, bu hissəyə ayrıca qeyd edərik. Yoxsa. Deməli, yəni, burada əslində nə idi məntiq? Adların da deyək ki, təkrarlanmaması istəyirsək ki, adlar hər iki tərəfdə təkrarlanmasın, bir alt deyək ki, bir dəfə çıxsın. O qaydada exact formasından da istifadə edə bilər. deməli biz burada nəyi tətbiq elədik? Biz istirdik ki, ad hissəsində ancaq tekst dəyəri qalsın. Hansı ki, deyək ki, məsələn, başqa bir ə, rəqəm daxil edə bilməyə. Bunun üçün daxil olduq ə, data validation hissəsinə. Burada custom hissəsindən seçdik formula olaraq is text formulasını və həmin deyək ki, ə, dəyəri seçdik. Alın. Formula geriyoxdur. Burdakı yazılmış dəyər ə, ancaq dördən də tekstdirsə orada true çıxacaq və dolasına olunub qəbul edilmiş olur. Amma biz ə, bura məsələn 2 daxil etmək istəsək daxil edə bilməyəcək və bunun ə, tekst olmadığı üçün həmin deyək ki bu xəta ekranı çıxır. Və data validation haqqında əslində bu qədər, yəni daha çox deyək ki, detallı vaxt itirməyək, digər səhifə barədə məlumat verək. Daxil olunub, deyək ki, data əlavə eləmək istəyi ilə bağlı məlumat verir. Excel faylda deyək ki, siz hansısa bir kənar fayl ə, resursları əlavə etmək istəyirsiniz. Bunun üçün ilk öncə əslində belə bir deyək ki, faylları yükləməyiniz xarş edəcək. Əgər paralel işləmək istəyirsinizsə bizim ə, əvvəlcədə qorxaq atdığım deyək ki, linkdə Excel treninqsinə daxil olso resurslar hissəsində 100 çaplı və ya 100 çaplı Microsoft Excel üçün papkasında census data adlı bir fayl var. Yəni bunu yükləyib onun üzərindən baxa bilərəm. Məsələn biz istəyirik ki hansısa bir datanı Excel-ə əlavə edək. Bunun üçün yenidən data deyək hissəsində oluruq. Burda Excel versiyasının özü olaraq, ə, deməli dizayn fərqi göstərə bilər. Təzə Excel-lərdə sol hissədə qət data adlı hissə var, həmin məlumatdan əldə olunması və bir menyunun içərisində digər bir neçə menyuları birləşdirir. Yəni daha dəyək ki, həm açırıq tuturam da, bir menyuya daxil olub onun içərisindən digər hissələri seçmək olur. Amma ə, köhnə versiyalarda, hansı ki, hazırdakı versiya 2016 versiyadır. Çox altıncı versiyada dəyək ki, access from access from web from text üçün dəyək ki, ayrı-ayrılıqda bir option verir. Və ya from other sources seçib daha advanced dəyək ki, sətərə daxil edə bilər. Hansı ki, kodlaşdırmaya da bağlı olan sətərlər də var burada. Bizim indi hazırda seçəcəyimiz dəyək ki, səs, məsəl üçün text faylından bir hansısa bir datanı import etmək istəyirik Excel-in özünə. From text seçib Az öncə deyək ki, göstərdiyim fayl seçsək, bu hansı kəsində tekst faylıdır. Yazı faylıdır, yəni belə deyim, orada Excel-dən fərqli olaraq digər bir çox ə, funksiyaları icra edə bilmirəm. Ancaq deyək ki, yazı ilə bağlı redaktə funksiyaları icra etməyə olur. Onu icra etmək istəsək, belə bir, ə, deyək ki, ekranın pəncərə açılır. Text Import Wizard. Burada ə, bir neçə deyək ki, tənzimləmələri dəyişə bilərik. Biz seçə bilərik ki, bizim deyək ki, mətn tekstin çarxlı olan dəyər hansı kəsincə bu aşağı hissədə görünür. Excel-də neçənci deyək ki, sətirdən başlasın. Və ikinci bir üstə məlumatı həsdf edəcəyiz. Onu da seçirik, çünki burada fikirləsəniz, tekstin içində əslində bir deyək ki, satış rəqəmləri var, məsəl üçün. Və birinci sətirdə əslində başlıqlar da. Burada yazılıb il, ay deyək ki, satış, təmsilçi və sair məbləğlər və aşağıda ancaq deyək ki, illər yazılıb, deyək ki, aylar yazılıb. Dolasına ocaq bu hissəni yandırılmayacağı ki, onu düzgün formatda təyin eləsin Excel olsun. Keçir next-əsinə. Burada bizdən həmin deyək ki, yazılmış ə, Excel, deyək ki, tekstin içərisində olanı sizə hansı formatda deyək ki, sütunlara bölməsini istəyir Excel. Və bunu ə, delimiter olaraq tab və ya deyək ki, digər hissələri təyin edə bilərik. Tab dediyimiz əslində bir abslı, yəni boşluq deyil də boşluqdan fərqlidir, yəni sırf ə, boşluqlarla yəni uzun olaraq, yəni bir neçə boşluğun birləşməsindən olan bir dəyərlə hissədir. Simpolun nöqtə vergül və koma vergül boşluq space seçə bilərik və ya tam ayrı hazır seçib hansa bir dəyər seçə bilərik. Sadəcə bunu dəyişmirik, çünki bizim ə, import etdiyimiz text faylı əslində ə, tab ilə ayrılıb. Yəni ona görə tab seçdiyimiz zaman düzgün formada bunu ə, ayıra bilir. Amma tab yox, məsəl üçün koma seçsək Artıq görə bilərsiniz ki, data ə, düzgün formada ayrılmır. Hərdə saxlayıb next edəsək və yenidən heç birisini dəyişmirik, ə, yəni tərar, yəni də olduğu kimi qalır. Burada deyək ki, formatlar finish edəsə bizdən soruşacaq ki, hara daxil edəsən? Yeni worksheet yoxsa hal-hazırda ekranda olan deyək ki, xanaya. Yeni worksheet seçib okey vursaq belə bir cədvəl açılır. Artıq həmin tekst faylında olan dəyəri Excelə import eləmiş olduq. Burda faylın özünə də daxil oldu. Əslində notpadda deyək atısaq, ki, açsaq görəcəyik ki, bizim Excelə import elədiyimiz dəyər əslində yəni bütün bu dəyərlər idi. Sadəcə biz bunu Normalda deyək ki, siz kopyapest elib də Excel-ə ata bilərsiniz. Orda ola bilər nə isə düzgün ə, daxil edəsən, daxil etməsin və əgər tekst fayl varsa, belə də Excel-ə birbaşa olaraq da bunu bu formada atmaq mümkündür. İkinci göstərəcəyəm sizə, yəni ki, əks tekst yox, məsəl üçün Microsoft Access-dən hansısa bir faylın əlaqə olmaq olmasıdır. Daxil olursanız, Microsoft Access-ə buradan yəni də o vin rəncində olduğu üçün, deyək ki, arxivin içində olduğu üçün onu e, daxil etmək olmaz. Arxivdən çıxardırıq. Daxil oluruq yenidən həmin, deyək ki, bizim Access database faylı olan hissəyə. Bunu daxil etmək üçün əvvəl bir məlumatdır. Yəni deməli Microsoft Excel-dən fərqlidir. Access sırf database-lə işləmək üçün e, həm böyük bir data ilə işləmək olar orada. Əksər də ki, mətbəxatlar yoxdur, həm də ki, daha yəqin sürətli şəkildə bir işləmə var. Mənzum açıq access ilə o qədər də işləməmişəm, varsa 7, 8 ilə əvvəl bəlkə də son olaraq yəni o vaxt işləyimdir. Burda həmin deyək ki, bizim təqdir etdiyimiz faylın içərisində bir neçə məlumatlar var. O həmin fayl, belə deyim, intertem işləmə şablon bir fayl, hansı ki, satış dəyərlərini göstərən bir fayl sadə access database deyil ki, strukturundadır. Yəni Excel fayl deyil. Sadə biz deyək ki, access-dəki database-i Excel-ə indi import etməyin yolunu öyrənəcəyik. Burda fikir versəniz, birinci yuxarısa da query-lərdir. Query- ilə yəni, query də bağlı həm burda da görə bilərik, yeni query yaratmaq Excel-in özündə. Əslində növbəti dərslərimizdə o detallı bir şəkildə onu izah edəcəyik. Yəni proqramda var. Yəni. Və aşağısı da tablolar görünür. Biz enable sub selection İndi bu 50 kriteriyada sizə də biləyə hansısa bir, deyək ki, cədvəlin özündə daxil edə bilərsiniz. Cədvələ daxil etdiyim zaman burada həm table seçiririk, deyək ki, pivot, pivot chart qurmasın falan, digərini yəni seçməyə bilərik. Am Microsoft Excel belə bir də option verir. Və existing worksheet yox, new worksheet, deyək ki, ki, bizim data qarışmasın, ayrı bir worksheet-in içərisində həmin datanı əlavə etsin. Yəni onu seçib OK vurduğum zaman da deyək ki, Access-dən Excel-in içərisindən hansısa bir datanı importu əlaqə edir. Bunlar əslində praktikada çox da yəni işlənən bir funksiyalar deyil, sadəcə məlumat xarakterli, yəni məlumat düz olsun ki, Excel-də də belə e, digər dəyək mənbələrdən hansısa bir datanı daxil etmək olur. Və son olaraq da e, burada tam deyək ki, elədim situasiyanı tam tərsə, hansısa bir cədvəl var, siz onun istəyirsiniz ki, text faylından alır keçirasınız. Yəni tekst olaraq deyək ki, konvert edəcəksiniz. Bunun bir neçə yolu var. Ona da mənim yolu, məsəl üçün ya bu Excel olsun, ya istənilən deyək ki, başqa bir cədvəl olsun. Fayl hissəsindən daxil edə bilərsiniz. Fayl hissəsinə daxil olub, burada export hissəsi var. Exporta daxil olub və change file type hissəsinə daxil olub, burada text hissəsini seçə bilərsiniz text e, tab delimited və comma comma delimited. Bunların arasındakı fərq nədir və nədir de, məntiqə e, deyək ki, gəlir. Əgər tab delimited seçsəniz, yəni həmin datalara, deyək ki, xanalara tab ilə ayıracaq. Amma comma ilə olan seçsəniz, vergül ilə ayrılmış olacaq. Və sonradan da e, biz az öncə bəx göstərdiyim menyudan daxil olub onu import etmək istəsəzsəz, həmin o text import wizard hissəsində menyudan yəni düzgün bir şəkildə seçməlisiniz ki, tab ilə ayrılmış olan seçilsin və ya comma ilə Has kimi və ya comma ilə olan seçdiyimiz zaman gördük ki, onu düzgün bir şəkildə sütunlara bölməmişdi. Çünki özü əvvəlcədən tab ilə ayrılmışdı. Bunu tab delimiter seçib adını falan dəyişib tekst kimi save edə bilərik. Və ya heç ə, bu işdən yox, deyək ki, save istifadəsinə də daxil olub formatı dəyişib, browse edib burada format olaraq da text tab delimited və ya comma delimited vəcə olaraq onu seçib o qədər də yada saxlaya bilərik. Amma dedim ki, bu hissələr də çox istifadə olunmayan bir hissələrdir. Yəni o qədər də effektiv çox rastlanılan bir deyil də, yəni. Sırf məlumat xarakterli dedim. Və yəni, bugünkü dərs bu qədər. Yəni başqa bir hansısa bir sual və ya sual yoxdursa Ə, dərs burada yekunlaşdıra bilərik. Hər hansı sual olsa ya indi və ya təki də növbəti dərsdə də verə bilərsən. Oldu, məlum, çox sağ ol. Təşəkkür edirəm.